Xırdalanda 17 mərtəbəli yaşayış binasında partlayış baş verib. Hamam otağında su qızdırıcısı partlayıb. Hadisə yerinə dövlət yanğından mühafizə və xüsusi riskli xilas etmə xidmətinin qüvvələri cəlb olunub. Partlayış zamanı mənzilin giriş qapısı və pəncərə çərçivəsi yerindən çıxıb hamam otağına ciddi ziyan dəyib. Hadisə xəsarətsiz ötüşüb. Partlayışın baş vermə səbəbləri araşdırılır.